Hörmətli cənab prezidentimiz İlham Əliyev və vitsa prezidentimiz Mehriban xanım Əliyevaya müraciət edirik. Biz İstanbulda yeni havalimanında 80 nəfər azərbaycanlı olaraq çox çətin vəziyyətdə qalmışıq. Bizi bu çətin vəziyyətdən yalnız sizin qurtaracağınıza inanırıq. Biz tələbələr olaraq yaşlı, bizimlə yanaşı yaşlı və xəstə insanların adından sizdən çox xahiş edirik ki, bizi bu çətin, çıxılmaz vəziyyətdən qurtarıb bizi ölkəmizə qovuşdurasınız. Burada elə azərbaycanlılar var ki, vəziyyəti olduqca kritik bir həddədir. Sizdən çox-çox xahiş edirik ki, hörmətli cənab prezidentimiz İlham Əliyev bizi ölkəmizə qaytarın. Biz sizə inanırıq.